Sponsorlar: Herba Flora, təbiliyin və keyfiyyətin zəmanəti. Zeytun bağları yağı, təbiyyətimizin sovqatı. Çöpçüyə gedək yoxsa getməyək? Bu sual nəinki sadə vətəndaşların, bəzən həkimlərin belə mübahisə obyekti olur. Amma nə olursa olsun insanlarımız və çöpçülərimiz öz işlərindədirlər. Yaxşı, bu çöp həqiqətən varmı? Yaxud doğrudan da uşağın boğazında çöp qala bilərmi? Mövzuyla bağlı məşhur fitoterapevt Füzuli Hüseynovun fikirlərini bugün sizinlə bölüşəcəm. Diqqətiniz bizdə olsun. Dəyərli izləyicilər, siz Sağlam Qadın kanalındasınız. Bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənmək və kanalımıza abunə olmağı sizdən xahiş edirik. Boğaza çöp qalmasını elm bir mənalı olaraq inkar edir. Belə bir şey yoxdur. Amma bunu hamımız bilirik ki, bəzən yediyimiz yeməyin üstündən 1-2 saat keçəndən sonra boğazımızı hayxıranda həmin yemək qırıntıları ağzımıza gəlir. Deməli, uşaqlar bunu bacarmırlarsa, həmin qırıntılar boğazda qala bilər. Lakin belə bir sual ortaya çıxır. Bu qırıntılar biz Azərbaycanlılarda niyə çox qalır? Məgər Avropada uşaq böyümürmü? Deməli, uşaqların bilmədən ağzına qoyduqları bərk hissəciklər çox nadir hallarda boğaza ilişib qala bilər. Sizin çöpçü yanına apardığınız uşaqların öyrəncəli olduğunu bütün valideynlər bilir. Çünki çöpçü çox təzyiqlə uşağın burnunu üfürür. Sonra həmin yemək qırıntıları ilişib qalan kisəcik böyüyür və çöpçüdən aslı vəziyyətə düşürsüz. Bir təhlükəni də deyim. Burun dəliyi ilə qulaq arasında bir boru var. Bu, Yevstax borusu adlanır. Çöpçü təzyiqlə üfürən zaman uşağın qulaq pərdəsi cırıla bilər. Bəlkə də bu hal artıq övladınızda baş verib. Amma bilmirsiniz. Yaxşı, bəs nə etməli? Fitoterapevt Füzuli Hüseynov bu işin təhlükəsiz yolu haqqında da bizə məlumat verir. Əgər çöpdən şübhələnirsinizsə, axşam hər uşağın burun dəliyinə 5-6 damcı zeytun yağı tökün. Səhər bir vedrə isti suyu bir dəfə yavaş-yavaş uşağın başından bir nöqtəyə tökün. Uşaq çəçəyəcək və çöp öz-özünə xaric olacaq. Deməli, əslində çöpü çıxarmaq o qədər də çətin deyilmiş. Belə dəyərli izləyicilərimiz, bugünlük də bizdən bu qədər. Bu kimi videolarımızın davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı sizdən xahiş edirik. Bizi həmçinin TikTokda da izləyə bilərsiniz. Sağlam Qadın yazıb axtarış verməyiniz kifayətdir. Növbəti videolarımızda görüşənədək. Hələlik.